Dediyim kimi hal-hazırda qəhrəmanlar diyarı Biləsuvarda, qəhrəmanlar kəndi, Əliyabad kəndində mübarizlər, rahətlər, elminlər, səmətlər kəndində bugün şəhidimiz. Elvin Malikoğlunun 3-cü il dönümündür. Allah ruhunu şad eləsin, şəhid valideynləri, qazilər və könüllülər iştirak etmək üçün borc bilib. Allah ruhunu şad eləsin şəhidlərimizə. Şəhidimiz Elvin Malikoğlu. Bugün 3-cü il dönüm. Ruhun şad olsun. Ruhun qarşısında baş əyirik. Canlarından, övladlarından keçirlər. Onların qarşısında biz baş əyirik. Allah ömrünüzü bərəkətli eləsin. Allah sizlərə səbir kəramət edir. Dünya bəşəriyyətin nasib kəramətdir. Sizin övladlarınız. Allahdan halasını dərdən razı olsun. Allah ruhunu şad olsun. Allah sizi var olsun. Cəm şəhidlərimiz. Allah cəm şəhidlərimiz. Allah köməyiniz. Gələn ayaqlarınız var olsun. Allah şəhidlərimizə rəhmət olsun. Allah qazi rəhmət olsun. Çox sağ ol. Gələn ayaqlar zor olsun. Buyurur ümmətin ən yaxşı hədəf alması 70 dənə həmçi, 70 dəfə hədsiz ziyarət olun, bir dənə şəhidin ziyarət eləməkdir. 70 dəfə hədsiz ziyarət etmək qudrətinə malikdir. Edir, xalqın cəmiyyətinin torpaqlarında Allah şəhidlərimizə rəhmət olsun. Öz canından Allah tövfiqat versin. Allah imanımızı kamil eləsin. Allah sizə var, qarşıda baş əyir. Allahı tanımağınız olsun. Söhbətimiz orada qaldı. Əlməsinə əmbatın, səlavatın. Allah Allah. Şəhidlər haqqında dualar olsun. Şəhidlər haqqında həsiyyətlər əldə olsun o valideynlərə, o böyüklərə. Onlar üçün biz gəmin təhsil xidmət ediblər. Bizim vəzifəm olsun bu dünyada. Onlar öz Allah can şəhidlərimizə. Allah can şəhidlərimizə. İnsanlara dinə və dilə olan sevgi və məhəbbəti davam gətirsin. Amin. Bundan sonra da axırıncı yol olsun. Allah köməyiniz. Məhəmməd və Məhəmmədə sələvat olsun. Allah Allah razı olsun. Bəli geldi bu eğretisi ki, müdürət sahibi tanımalıdır. Ve hakikaten tanıyır, biz de ama bu tür tanımalıyız. Ve biz necə eləyək ki Allah'ı tanıyam, ben de tanıyam ve hakikaten tanıyam. Amin. Allah qazilərimizə də şəfa versin. Hikmət göndərdi, sizlərə böyük bir dənə elm göndərdi. 044 Biləsuvarın qazisi, Biləsuvar, həməşə qəhrəmanlar deyərsən, qazimiz, Allah sənə şəfa versin. Bədənin müəyyən hissəsindən keçən Ruslan qardaşımız, sənin simonda bütün qazilərə Allah şəfa versin. Allah hər zaman dəyərli qazilərə can sağlığı versin, Allah şəfa versin. Allah şəhidlərimizdə rəhmət eləsin. Şəhid valideynlərinin maşınını. Allah qazilərimizə şəfa versin. Allah şəhidlərimizin ruhunu şad eləsin.
Bugün dediğim kimi hal-hazırda Elvin kardeşimizin 3. il dönümüdür. Ruhu şad olsun. Yani geldik Kur'an-ı Kerim'e Allah Teala bütün surelerden öz kudretini azametli beyan edip ki bu alemi Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Allah qazilərimizə də şəfa versin. Allah can sağ eləsin. Qazilərimizə də can sağlığı versin. Allah Allah sizi də var eləsin. Gələn ayaqlarınız var olsun. Əlbəttə. Allah sizləri var etsin. Əlbəttə bugün bizim üçün, xalqımız üçün, bayrağımız üçün canından keçən Elvin qardaşımızın ruhu qarşısında baş əyirik. Onun simasında bütün şəhid ruhları qarşısında baş əyirik. Şəhid ailələrinə Allah səbir versin. Allah qazilərimizə də şəfa versin. Allah kömək olsun. Rafət dayı, sənə də qarşımda biz baş əyirik. Sən də bir şəhid atası kimi istərdim. Azərbaycanımızı qorusun, ordumuzu qorusun. Allah köməkçisi olsun, var olasın. Çox sağ olun, var olun. Allah sizləri var olsun.